Ölkəmizə tanıyaq devizi ilə məktəblərin Respublikamızın müxtəlif bölgələri ilə tanışlığı üçün təşkil olunmuş maarifləndirici tur aksiyası çərçivəsində Səbail rayonunun təhsildə, idmanda və oxuduqları təhsil müəssisəsinin ictimai həyatına fərqlənən 40 nəfər məktəblisi Gəncə, Şəmkir, Göygöl marşrutu ilə yola salınıblar. Tədbir dövlət himninin səsləndirilməsi ilə başlanıb. Səbail rayon icra hakimiyyəti başçısının müavini Abid Əliyev iştirakçılara salamlayaraq, ümumili lideri Heydər Əliyevin yaradıcısı olduğu müstəqil Azərbaycanın nailiyyətləri, Ulu Öndərin siyasi kursunun layiqli davamçısı, Prezident İlham Əliyevin qətiyyəti və iradəsi sayəsində bugün ölkəmizdə xalq təsərrüfatının bütün sahələrində əldə olunan nailiyyətlərdə, ölkə başçısının rəhbəri ilə həyata keçirilən dinamik sosial-iqtisadi inkişafda, yeni qlobal layihələrdən, gənc nəslə göstərilən dövlət qayğısından, gənclərin hər tərəfli inkişafı üçün yaradılan şəraitdən danışıb. Səbail rayonunda son 4 il ərzində təşkil olunan tur aksiyalar barədə məlumat verən İcra Hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdür müavini İsrafil Kərimov bildirib ki, keçirilən aksiyalar çərçivəsində ümumilikdə 230 səbaili məktəbli Lənkəran Masallı Aslara, 2 dəfə Naxçıvan və daha bir dəfə Gəncə, Şəmkir, Göygöl marşrutu üzrə gəzintidə olub. Eyni zamanda Səbail rayon icra hakimiyyətinin əməkdaşları 2 ildir ki, tur aksiya çərçivəsində Naxçıvandan Bakıya gələn yeniyetmələrin paytaxtın görməli yerləri, muzey və sərgi salonları ilə tanışlıqları işində yaxından iştirak ediblər. Tədbirdə digər çıxış edənlər bildiriblər ki, bu layihənin həyata keçirilməsi ölkə gənclərinin vətənpərvərlik, tarixi mədəni irsimizə hörmət ruhunda tərbiyə olunması, məktəblərin dünya görüşünün daha da zənginləşməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Sonda məktəblərə rayon icra hakimiyyətinin xatirə hədiyyələri paylanılıb, yeniyetmələr xatirə şəkli çəkdiriblər. Cəbir Məmmədov, Cəlil Rəcəbli, Səs TV.